Yeni aparılan tədqiqatlar göstərir ki, hər gecə 5 saatdan az yatan orta yaşlı qadınların ürək xəstəliyi riski 75%-dir. Amerika Birləşmiş Ştatlarında aparılan araşdırmada gecə 5 saatdan az yatan qadınlarda insult, infarkt, ürək çatışmazlığı və koronar arteriya xəstəliyi kimi ürək damar problemlərinin riskinin 75% artdığı bəlli olub. Xəbərlə bağlı City Hospital-ın kardiyoloqu Validə xanım Ağayeva danışıb. Normal, düzənli vaxtında olan yuxu orqanizmə çox yaxşı təsir edir və yuxunun düzənsiz olması, az olması ürəkdə və ümumiyyətlə orqanizmdə bəzi problemlər yarada bilər. Belə insanlar, hansılar ki uzun müddət yuxusuzluqdan əziyyət çəkir ya da əksinə hansısa bir səbəbə görə gec yatırlar, az yatırlar, onlarda müəyyən dəyişikliklər baş verir. Yəni onlar gün ərzində yorğun olurlar, halsız olurlar, əmək qabiliyyətləri düşür, baş ağrıları olur, yaddaş pozuntusu və başqa problemlər. Demək olar ki, orqanizmdə bütün sistemlərə mənfi təsir göstərir. O cümlədən ürək damar sisteminə. Doktor insanların səhərə yaxın yuxu zamanı infarkt keçirtməsi məsələsinə diqqət çəkib. Yəqin eşitmisiniz ki, infarkt keçirən adamların böyük bir hissəsində bu problem səhərə yaxın yuxu vaxtı ya da gecə vaxtı olur. Nəyə görə? Çünki əgər xəstə gec yatsa, hər dəfə gec yatsa, az yatsa, ürək döyüntülərin sayı artmış olur onda, təzyiqi artır, aritmiyalar, yəni ritm pozuntusu baş verir və infarkta səbəb ola bilər bunların hamısı. Ondan əlavə başqa ürək problemlərinə də gətirib çıxara bilər. Validə Ağayeva yatmazdan əvvəl cip telefonlarından istifadəni də tövsiyə etmir. Çünki sosial mediyaya baxmaq, kimin nə etdiyini görmək bədəndə stimullaşdırıcı təsir yaradır və orqanizmi dincəlməyə qoymur. Ürəyiniz ağrıyırsa, pulsuz həkim yeri deyim, gedin. Baku City Hospital-da fevralın 26-sından martın 2-sinə qədər, səhər saat 10-dan axşam saat 6-ya qədər bütün ürək xəstəliklərinin həkim müayinəsi pulsuzdur. Mütləq öncədən gördüyünüz nömrəyə zəng edin, yazılın və həkimin müayinəsindən tamamilə ödənişsiz keçin.